100-ə yaxın şəxs bir qapı qarşısında toplaşaraq içəri daxil olmaq istəyirlər. Bu da nəticədə böyük izdihama səbəb olur. Kimisi pilləkənlərlə qalxır, kimisi növbə ilə bağlı mübahisə edir, kimisi isə hansı yol olur olsun içəriyə daxil olmaq üçün mübarizə aparır. Görüntülər Quba rayon mərkəzi xəstəxanasındandır. Şəkərli diabetdən əziyyət çəkən insanlar pulsuz dərman almaq üçün min bir əziyyətə qatlaşırlar. Sakinlər bildirir ki, son 2 ayda tibb müəssisəsindən dərman almaq müşkülə çevrilib. Bəzən isə əli boş qayıtmalı olurlar. Onlara məlumat verilib ki, hər ayın 20-sində dərman veriləcək. Həmin gündə kim dərman aldı, aldı. Ala bilməyən isə dərmansız qalır. Buna görə də hər kəs eyni gündə xəstəxananın qarşısına toplaşaraq dərman almaq üçün dəridən qabıqdan çıxmalı olurlar. Dərman almaq çox çətindir. Növbələr olur, basa-bas olur. Keçən dəfə gəlmişdim, ümumiyyətlə avtobusa çatmaq olmur. Həkimə çox çətinlik çəkilir keçməyə növbələ. Saat 7-dən gəldim, ac qanlı, deyəlim, qan alıcı verə bilmirəm. Haçandır mən dərman içmirəm. Deməli 10 ildir şəkər xəstəsiyəm. 10 ildir mən bura gəlib gedirəm. Bu bir 2 ayda, indi bundan qabaq düzdür, biraz çətinliklər var idi. Amma indi bu 2 ay ərzində, biləsən nə çətinlik var burada. Siz 2 gün, 3 gün bunun ayın 20-si gələrdiniz bura, görərdiniz burada. Siyahı yazdılar, 410-cu mən idim. Məsələ ilə bağlı xəstəxanadan müsahibə verən olmasa da, şifahi olaraq bildirildi ki, hazırda rayonda 3545 nəfər şəkər xəstəsi qeydiyyatdadır. Onlar üçün nəzərdə tutulan dərman vasitələri mərhələli şəkildə verilir. Vətəndaşların müraciəti eyni günə təsadüf etdiyindən dərman vasitəsinin verilməsində sıxlıq müşahidə olunub. Verilən dərmanların yetərli olmadığı barədə təbibə məlumat verilib. Qısa müddət ərzində növbəlik prinsipi gözlənilməklə bütün şəkər xəstələrinə dərmanların verilməsi həyata keçiriləcək.